Salam kanal için Efrin de ben Lamiya Çerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ülkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Son zamanlar Azərbaycanla Ermənistan sərhədində baş verən gərginlikdən sonra Ermənistanın keçmiş İran səfiri terrorçuların hərəkət istiqamətləri ilə bağlı açıqlama verib. Kariya 24-də yer alan məlumata görə, Qraçya Poladyan PKK-lı terrorçuların Qarabağ istiqamətində hərəkəti ilə bağlı hazırlanan bir planı yayıb. Məlumatda qeyd edilir ki, 25 nəfərdən ibarət terrorçu qruplaşma iyul ayında İraqdan İranın Urmiyə şəhərinə aparılıb. Burada İnqilab keşikçiləri Əl-Qüds özəl qüvvələrinin nəzarətində olan Hamza taborunun qərargahında bir neçə gün qaldıqdan sonra Ermənistana gediblər. Suriyanın Kamışlı bölgəsində olan 250 nəfərlik 2-ci və 3-cü qrup isə sentyabr ayının əvvəllərində İrana, daha sonra isə Ermənistana gedib. Buradakı terrorçulardan sabotaj və partizan savaşı üçün istifadə edirlər. Üçüncü qrup daha çox intihar və partizan hücumları istiqamətində ixtisaslaşıb. Bu qrupda 25 nəfər var. İddiaya görə, avqust ayında qeyd edilən bu qrup Hizbullahın İraq şöbəsi Hərəkat Al-Nujabanın Bağdaddakı Sadr şəhərindəki qərargahında iki avtobusla daşınıb. Bu ayın əvvəllərində 17 terrorçu İranın Kirmanşah 8-i İlam şəhərinə göndərilib. Daha sonra onlar Ermənistana keçmək üçün Urmiyaya aparılıb. Baş verən hadisələrdən sonra erməni tərəfi PKK-lı terrorçuların Azərbaycana qarşı əməliyyatlarında istifadəsinin əvəzində Türk puaları ilə savaşmaq üçün Rusiya istehsalı olan raket sistemləri ilə təmin etməyi qəbul edib. Raket sistemlərinin təhvili ilə Kandilli'dəki PKK liderlərindən biri olan Cəmil Bayıq tərəfindən koordinasiya edilir. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu da bir neçə gün öncə verdiyi açıqlamasında terrorçu PKK təşkilatının üzvlərinin də işğal altındakı torpaqlara köçü haqda məlumatların olduğunu demişdi. Onun sözlərinə görə Türkiyə ordusu və hava qüvvələri son aylarda İraq və Suriya ərazisində gizlənən PKK-ya öldürücü zərbələr vurur. Buna görə də terrorçu təşkilat gizlənməyə yeni məkan axtarır. Bu məkanlardan biri kimi də işğal altındakı Azərbaycan əraziləri seçilə bilər. PKK rəhbərliyi düşünür ki, bu yerləşdirmə ilə onlar özlərini Türkiyə ordusunun hücumlarından qoruya biləcəklər. ABŞ kəşfiyyatı Eldar Mahmudovun oğluna bağlı olan şirkətə aid Rusiyadan milyonlarla şübhəli pul köçürmələrini aşkarlayıb. Məlumata görə şübhəli maliyyə köçürmələrini ABŞ Maliyyə Nazirliyinin ən qapalı strukturlarından biri olan Maliyyə Cinayətləri ilə Mübarizə Bölməsi FinCEN üzə çıxarıb. Pul, keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun oğlu Anar Mahmudova bağlı firmaya transaksiya edilib. Bu haqda Beynəlxalq Araşdırması Jurnalistlər Konsorsiyumunun BuzzFeed News şirkətinin birgə araşdırmasında deyilir. Jurnalistlər FinCEN-in məxfi sənədlərinə çıxış əldə ediblər və məlum olub ki, ABŞ maliyyə kəşfiyyatı Rusiyada Prezident Vladimir Putinə yaxın adamlara, biznesmenlər və şirkətlər tərəfindən şübhəli pul köçürmələri edilib. İri Rusiya şirkətləri, o cümlədən dövlət şirkətləri isə xarici ölkələrin liderlərinə yaxın adamlara pul köçürüblər. FinCEN sənədlərindən birinə əsasən ABŞ maliyyə kəşfiyyatı Eldar Mahmudovun oğluna bağlı olan offshore firmanın Rusiyanın mobil rabitə operatoru MTC-dən 2014-2015-ci illərdə milyonlarla dollar aldığını göstərir. Araşdırmada deyilir ki, Eldar Mahmudovun ailə üzvləri onun vəzifədə olduğu dövrdə nəhəng sərvətlər əldə ediblər. Onun övladları Böyük Britaniyada, İspaniyada, İsveçrədə çoxsaylı daşınmaz əmlaka, habelə bir sıra ölkələrdə biznes aktivlərinə sahibdir. Mahmudovun ailə üzvlərinin biznesi Cayman National Bank'ın sənədlərinin araşdırmacı jurnalistlərin əlinə keçməsi nəticəsində üzə çıxmışdı. Yazılır ki, qəfildən varlanan ailənin başçısı Eldar Mahmudov 2015-ci ilin oktyabrında vəzifəsindən azad edilib. Böyük cinayət təhqiqatı aparılıb və nəticədə onun oğlunun yaxın dostu, eyni zamanda işgüzar partnyoru barəsində beynəlxalq axtarış elan edilib. Keçmiş nazirin oğlunun dostu və ortağı Ayaz Kərimov
Caspian Telecommunication Ltd adlı offshore şirkətin rəhbəri idi. Həmin şirkət Britaniya Virgin adalarında qeydiyyatdan keçib. Barəsində heç bir məlumat olmasa da, tezliklə Azərbaycanın telekommunikasiya bazarında iri oyunçuya çevrilib. Jurnalistlər araşdırıblar ki, həmin offshore şirkətin əsl sahibi Anar Mahmudov olub. Onun biznesi isə dövlət miqyası alıb. 2015-ci ildə Caspian Telecommunication Ltd-nin törəmə şirkəti Cardburg Network Corporation Bakıda Belarusun Bird Telecom şirkəti ilə beynəlxalq rabitə xidmətlərinin göstərilməsinə dair anlaşma imzalayıb. Təntənəli imza mərasimində Azərbaycanın o vaxtki Rabitə və Yüksək Texnologiyalar Naziri də iştirak edib. Məlumatda yazılır ki, Mahmudovun oğlunun offshore şirkətinin törəməsi ilə Azərbaycanın bir sıra dövlət şirkətləri də müqavilələr imzalayıblar və onun razılığı olmadan Azərbaycanın telekommunikasiya bazarında işləmək mümkün deyildi. Lakin Mahmudovun oğlunun offshore şirkəti təkcə Beltcom-u cəlb etməmişdi. Finkenin sənədlərinə əsasən Rusiyanın telekommunikasiya nəhəngi MTC 2015-ci ilin noyabrın 20-sindən bir neçə köçürmə ilə Caspian Telecommunication Ltd-yə 5,3 milyon dollardan çox pul ödəyib. Bu köçürmələrdən cəmi bir ay sonra 2015-ci ilin dekabrında Ayaz Kərimov barəsində cinayət işi qaldırılıb. Şirkətin rəhbəri Ayaz Kərimov 2016-cı ildən axtarışa verilib, o, iri məbləğdə vəsaitin mənimsənilməsində və talanmasında ittiham edilir. Belarusda 26 illik diktator Aleksandr Lukaşenkonun istifası tələbi ilə həftə sonları keçirilən etiraz aksiyaları 9 avqustdan bəri davam edir. Lukaşenkonun əleyhinə keçirilən etirazlarda 100 minlərlə insan iştirak edib. Son 2 ayda qeyri-rəsmi məlumatlara görə diktatorun istifasını tələb edən 12 minə yaxın vətəndaş artıq həbs edilib. Buna baxmayaraq etirazlar səngimək bilmir. Belarus xalqı diktatora qarşı etiraz dirənişini 2-ci aydır ki davam etdirir. Bildirək ki, Belarus diktatoru Aleksandr Lukaşenkonun 6-cı dəfə seçkiyi rəsmən saxtalaşdırmasından sonra ölkə boyunca çoxsaylı şəhərlərdə etiraz nümayişləri keçirilir. Meliorasiya və su təsərrüfatı açıq tipli səhmdar cəmiyyəti erməni girovluğunda saxlanılan Dilqəm Əsgərovun ailəsinə su altında qalan torpaq sahəsinə görə maddi ziyan kimi pul ödəyəcək. Bu haqda Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov deyib. Stat, bizim bu məsələyə görə ötən dəfə qurumun sədri hörmətli Əhməd müəllimlə telefon danışığımız olmuşdu. O, söhbət zamanı problemin həll ediləcəyini bildirmişdi. Bugün isə mən idarənin işçiləri ilə bir daha görüşdüm və onlar atamın su altında qalan ferma və torpaq sahəsinə görə qiymətləndirmə apardılar. 149.300 manat maddi ziyan təyin etdilər və biz də bununla razılaşdıq. Mən də buna görə bank hesabı açdım və yaxın vaxtlarda həmin pul hesabıma köçürüləcək. Statın sonu. Tanınmış hüquq müdafiəçisi Oqtay Gülaliyevin oğlu Təbriz Gülaliyev maraqlı açıqlama ilə çıxış edib. O, bildirib ki, atası 11 aydır komada olmasına baxmayaraq, ötən il törədilən avtoqəza cinayəti ilə bağlı Azərbaycanda heç bir istintaq işləri aparılmır. Buna etiraz olaraq da ailəsi Oqtay Gülaliyevin Türkiyədəki müalicə xərclərinin Heydər Əliyev fondu tərəfindən qarşılanmasından imtina edib. Stat, bəli, bu bir etirazdır. Çünki atamın 11 aydır komada olmasına baxmayaraq heç bir istintaq işləri aparılmır. Məhkəmənin başladılmaması üçün çox suni gecikdirmələr, bəhanələr gətirirlər. Gah pandemiya dövrü olduğunu, gah da ailənin, gah da şəxsən Oqtay Gülaliyevin burada, yəni Azərbaycanda olması gərəkdiyini bildirdilər. Statın sonu. Onun sözlərinə görə bütün bəhanələrin sonuna varmaq və atasının bu durumda olmasına səbəb olanların hüquqi müstəvidə cəzalandırılması üçün ailəsi vətənə qayıdır. Gülaliyev bildirib ki, əgər Bakıda da suni əngəl yaradılarsa, həqiqəti gizlətməyə cəhd edərlərsə, hüquqi formada sərt şəkildə etirazları davam edəcək. Təbriz Gülaliyev həmçinin deyib ki, heç bir halda bu cinayət üstü örtülü qalmayacaq. O, atasının Azərbaycana qaytarılmasını həm yazılı, həm də şifahi olaraq bildirdiklərini də sözlərinə əlavə edib. Sentyabrın 18-də İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Global Alliance for Vacancy, yəni qısaca QAVI təşkilatı arasında anlaşma imzalanıb. Bu barədə tibbi ərazi bölmələrini idarə etmə birliyindən məlumat verilib. Sazişə görə, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən COVID-19 ilə mübarizə üçün effektiv olan təsdiqlənmiş və tələblərə cavab verən peyvənd istisal olunduqda, tez bir zamanda təşkilatın başqa üzv ölkələri ilə bərabər Azərbaycan da təsdiqlənmiş peyvəndlə təmin olunacaq. Stat. Hesablamaları göstərir ki, əhalinin ilkin olaraq 20%-nə peyvəndlərin vurulması epidemioloji vəziyyətə effektiv nəzarət etmək üçün kifayət edə bilər.
istifadə oluna biləcək vaksinlər üzrə önəmli tələblərdən biri vaksinin effektiv və təhlükəsiz olmasıdır. Vaksin virusa qarşı ən azı 50% qoruyuculuq qabiliyyətinə sahib olmalı və kənar mənfi təsirləri minimum səviyyədə olmalıdır. Statın sonu. Qurumun məlumatına görə çox tərəfli platformalarda ölkələrin iştirakı məqsədi ilə Gavi, Sepi və üst tərəfindən COVAX platforması yaradılıb. COVAX təşkilatı geniş sayda peyvənd namizədlərini müxtəlif texnologiyalar vasitəsilə qiymətləndirərək təhlükəsiz COVID-19 peyvənd təkliflər portfelini istifadə etmə imkanı yaradan əvəz olunmaz mexanizm sistemidir. Təbibdən bildirilib ki, COVAX platformasının əsas məqsədi COVID-19 ilə mübarizədə vaksin istehsalını sürətləndirmək və bütün ölkələr üçün ədalətli və bərabər əlçatanlıq imkanı yaratmaqdır. Hazırda kliniki sınaqlar fazasında olan 30 vaksindən cəmi 6-sı 3-cü kliniki fazada sınaqlardan keçirilib. Tədqiqatlar davam etdiyindən vaksinlərin effektivliyi və təhlükəsizliyi haqqında hələlik fikir söyləmək mümkün deyil. Qurum açıqlamasında qeyd edir ki, ancaq aparıcı vaksin namizədləri artıq çoxsaylı ön sifarişlər qəbul etdiklərindən bu tələbin həcminin onların istehsal potensialından çox olmasını nəzərə alsaq, növbəti sifarişləri tezliklə tam təmin etmək mümkün olmaya bilər. Bunları nəzərə alaraq 18 sentyabr 2020-ci ildə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Qavi təşkilatı arasında saziş imzalanıb. Ermənistanın cəbhə bölgəsində gerçəkləşdirdiyi son təxribatdan sonra Azərbaycan ciddi addımlar atmağa başlayıb. Belə ki, sentyabrın 20-sindən axşam saatlarından etibarən cəbhə bölgəsində gərginlik yaşanıb. Dünən saat 23 radələrində ermənilərin hərbi pilotsuz uçuş aparatı Azərbaycan Hava Qüvvələri tərəfindən məhv edilib. Bugün səhər saatlarında Tovuzun Əlibəyli istiqamətində Azərbaycan ordusunun kiçik çavuşu Məmmədov Elşən Əliyoğlu şəhid olub. Artıq bugündən ölkə üzrə səfərbərlik elan edilib və demək olar ki, artıq Azərbaycan müharibə ərəfəsindədir. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti də hərbi vəzifəlilərin orduya çağırılması ilə bağlı məlumat yayıb. Məlumatda bildirilir ki, hərbi vəzifə və hərbi xidmət haqqında qanuna əsasən hərbi vəzifəlilər ehtiyatda olduqları dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırılırlar. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən ehtiyatda olan hərbi vəzifəlilərin müxtəlif ixtisaslar üzrə təlim toplanışlarına çağırılması həyata keçirilir. Ölkənin ayrı-ayrı rayonlarından səfərbərlik xidmətinin qarşısında xeyli sayda insan toplaşıb. Onlar Tovuzun müxtəlif kəndlərindən çağırılıblar. Ehtiyatda olan hərbçilərin hərbi xidməti başa vuran şəxslərin siyahıya alınması prosesi davam edir. Qeyd edək ki, Azərbaycanın Müdafiə Nazirliyi də təmas xəttində törədilən təxribatla bağlı yaydığı açıqlamasında bildirib ki, yaşayış məntəqələrinin, mülki əhalinin və infrastrukturun müntəzəm atəşə tutulması, daha iri çaplı silahlardan istifadə edilməsi, mövqelərimizə qarşı keçirilən kəşfiyyat təxribat fəaliyyətləri, o cümlədən pilotsuz uçuş aparatlarının geniş tətbiqi cəbhədə vəziyyətin ciddi kəskinləşməsinə səbəb olub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.